Qarşı gəlsin, bəlkə hamı camaatı hələ bir gəlsin var, hələ bir dərdi var. Martın 25-də səhər saatlarında Qəbələdə Azəri Trans tikinti şirkətinin fəhlələri etiraz aksiyası keçiriblər. Aksiya iştirakçıları işçi hüquqlarının tapdanmasından, əmək müqaviləsinin olmamasından və maaşlarının azlığından şikayət edirlər. Bunlar hamısı yazılıb burada. Rayonda aparılan işlərdə əsas üstünlük yerli kadrları verilsin. İşçilər 8 saatlik iş rejimi ilə təmin olunsun. 12 saatdan aşağı heç kim işləmir burada. Kim işləyir 12 saatdan aşağı? Hamı 12 saat. Biz quluq, yoxsa nə iş? Hamı 12 saat işləyir burada. Bu hansı dövlətdə qəbul olunub bu qanun? Tikinti sahələrində və digər sahələrdə fəaliyyət göstərən insanlara əmək müqaviləsi bağlansın, onların əmək haqları dəqiqləşdirilsin və qanunvericilikdə nəzərə tutulmuş qaydada sosial müavinətlər verilsin. Heç hansı verilir? Heç kimdə yox demək müqaviləsi. Heç kimdə yoxdur. Kim haqqını tələb edir, işdən qovulur. Heç bir şirkətdə Qəbələdə onu işə qəbul eləmir. Qalır bu ac. Bura yığılandan çoxusu da o dərddədir. Biz acıq, qardaş, olmaz bu. Bəsdir, bunu yığışdırsın, mən ondan xahiş edirəm. Çoxlu xahiş edirəm. Bir Azərbaycanlı kimi, bir onun arxasında yanan adam kimi, mən ondan xahiş edirəm. Yığışdırsın bu məmur öz başınalığını. Bunu yoxsa, bunu biz yığışdıracağıq. Bu olan şey deyil, bəsdir desin, bəsdir, bəsdir, ay ki, bəsdir. Bu həyatsızlığın da bir dərəcəsi olmalı. Bu xalq sənə söykənir. Sən kimə söykənirsin? Quldurlara. Olmaz, o quldurları yığışdır. Bəsdir, qardaşım, olmaz. Xahiş edirəm sənə, ey prezident, ey bizim başımız, ey Allah tərəfindən göndərilmiş adam, bəsdir. Qəbələyə gəlib 3 ay işləyə, Qəbələdə villası olur, hektarla torpağı olur, yerli cəmat əzilər acından ölür. Aksiyada 100-ə yaxın adam iştirak edib. Etirazçıların dediyinə görə, 2 ay əvvəl çalışdıqları şirkətdən əmək müqaviləsi tələb etdiklərinə görə 46 nəfər işdən azad edilib. Aksiyacılar bununla bağlı Prezidentə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə də məktubla müraciət ediblər. Təxminən yarım saat davam edən aksiya zamanı şirkət rəhbərliyi işçilərin qarşısına çıxmayıb. Narahat olma, orada bir şey bu. Siz deyirsiniz narahat olmuyor, amma bax, orada narahat olmuyor. Biz hər şey öz qaydasında. Siz bunu deyirsiniz, əməl eləyiniz. Siz məmurlar xahiş edirəm. Məlum deyəm, özünüzü təqdim eləyəriz, zəhmət olmasa. Təqdim eləyin, təqdim eləyin. Ehtiyac yoxdur. Yəni, hansı təşkilatdan, hansı idarədən gəlmişdiniz bu arada? Bizim başqa işimiz yoxdur. Var. Bizim işimiz yoxdur. Aksiyacılarla Qəbələ rayon icra hakimiyyətinin baş arxitektoru Təbriz Abdulxaliqov görüşüb. Təbriz Abdulxaliqov Azadlıq radiosuna müsahibə verməkdən imtina etsə də, etirazçıların tələbləri ilə tanış olduğunu, bayram günləri bitdikdən sonra bir həftə ərzində yerinə yetiriləcəyini vəd edib. Biz özəl şirkətik, bizə prezidentin adiyyəti yoxdur, bizə yuxarı nazirliklərin adiyyəti yoxdur. Sosial əmək müdafiəsinə nazirinə zəng eləməmişsiniz. Əcəb eləmişsiniz. Onu biz yola verəcəyik. Sizlik deyil. Belə deyirlər bizə. Sizin tələbləriniz qoyduğunuz tələblər yoxdur. Onlar hamısı yerinə yetirilə bilən tələblərdir. Orada bir şey yox. Nə qədər konstitusiyada nə yazılıbsa hamısı yerinə yetirilir. Amma yerinə yetirən yoxdur. Ay müəllim, üzr istəyir. Verilən o sizə həmin o kağız ki, yəni deyirsiniz yerinə yetirilən. Bax o nə vaxtacan yerinə yetiriləcək. Bax bu sakinlər nə vaxta arxayın olsunlar. Bir həftəyə iş günü başlayandan bir həftəyə hamısı yerinə yetirilir. Aksiyaya polis müdaxiləsi olmayıb.